Sinifdəki səsküy ətrafı bürümüşdü. Bu an xoşsifət bir müəllim sinifə daxil oldu. Uşaqlar bu müəllimi ilk dəfə görürdülər. Çünki o, bu məktəbə təzə təyinat almış Asif müəllim idi. Asif müəllim bu nadinc uşaqlar haqqında xoş sözlər eşitməmişdi. Ona görə də onlara bir ibrət dərsi vermək istədi. Təbaşiri götürüb lövhənin qarşısına keçdi. Bir rəqəmini yazıb dedi. Baxın, bu gördüyünüz insanlıqdır. Həyatda sahib ola biləcəyiniz ən dəyərli bir şeydir. Sonra birin yanına sıfır yazdı. Bu uğurdur. Uğur qazanmış insan biri on edər. Sonra müəllim bir sıfır da əlavə edir. Bu gördüyünüz isə təcrübədir. 10 olduğunuz vaxt sizi 100-ə qaldırır. Beləliklə də sıfırlar hər dəfə yeni məzmun yaradır. Bacarıq, ciddiyyət, sevgi. Fikrini izah etdikdən sonra müəllim silgisini əlinə alaraq ən başdakı biri silir və söylədiyi fikri sona çatdırır. İnsanlıq yoxdursa, sıfırların əhəmiyyəti yoxdur.